Salam dostlar, hər vaxtınız xeyir. Bu gün mən sizinlə Menelaus teoremini isbat edəcəyəm iki üsulla. Birinci üsulumuz odur ki, e, belə belə maraqlı üsul olduğuna görə üsul 2 üsulla elədik ki, bu bu, bu bir üsulda görə biləsiniz. Belə bir xətt götürülürük istənilən bir dənə xətt, xətt istiqamətində proyeksiyalıyıq. Nə EFT-yə parallel, EFT-yə parallel. EFT-yə parallel bax bu B nöqtəsindən xətlər çəkirik. 1. Burdan da buna parallel istiqamətdə belə proyeksiyalarını tapırıq xətt üzərində hər hansı a xəttü b xətti, olsun p xəttü düzəldək Demə bütün buğa proyeksiyalar doğhamsı İndi isə bunları adlandıraq e olsun m Yeni lay teoremidə necədir? İsbət etməliyik ki, isbat etməli. Etməli. Teorem özü belədir. CD-nin qadiyə nisbəti vurulsun AF-in EF-ə nisbəti vuruusu B y-nin də y-ciyə yes nisbəti. Nə bərabərdir 1-ə. Bax bunu biz isbat etməliyik. İsbatır. Bilirik ki burada ıı, Fal estyurminə görə Fal estyurminə görə burada bunlar paralel idisə Paralel ne ya zora fal göre fal isteyende mütenasip parçalar hakkında yorumlara göre mütenasip parçalar hakkında yorumlara göre mütenasip fal beraber de parçalar hakkında göre teoreməyə görə, teoreməyə görə alınır ki, burada parallellər çəkmişiksə CD-nin CD-nin A-ya nisbəti bərabərdir. Basitliyə uyğun burada paralel çəkilib bunun NK-nın EN-ə nisbəti. NK-nın NK-nın MK-ya nisbəti. NK-nın baba burada NK-nı bənə buna, buna yox, bütünə. NK-nın AD-yə də uyğun baba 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 budur. Paralel xətlər çəkilsə, bunun bunun bütünə nisbəti, AD-yə nisbəti, bunu ona nisbəti elədik NK-nın MK-ya nisbəti Yazıq. <coughs> Sonra AF-in AF-nin AF FB-yə nisbəti AF-in FB-yə nisbəti bərabərdir imkanın KT-yə nisbəti. Bir də nə bilirük ki, BY-nin bu BY-nin Y-ə nisbəti olacaq onun buna KT-nin N-ə nisbəti. KT-nin Deməli B y-nin n ənisbəti y-yə yes nisbəti bərabərdir x t-nin n q-ya nisbəti. Buradan da biz buları 3-ün tərəf-tərəfə vursoq vuruq. Burdan çıxır ki, təbii ki, CD bölünsün AD vurulsun AF bölünsün FB vurulsun BE bölünsün YC bərabərdir NK vurulsun m kap bölünsün kt vurulsun kt bölünsün mk kt bölünsün nk biz de bildiğimiz bunlar mı x bularamsın 7 dereceyi hesapla bunlar bunlar bu, bundan bu. ondan da təcəttim. Nə qaldı? 1. İspat olundu. Bu hər hansı P xətti üzrə idi də proyeksiyaladıq. Və hansı FD istiqamətində proyeksiyaladıq? Bax, bu həmçəhətli qalsın ki, FD istiqamətində. FD istiqamətində xəsla doğru pula paraleldir bir-birinə. Oldu. İndi keçək ikinci isbat üsulu ilə. Burada da şəkilləri çəkmişəm ki, görəs gecikməyə tezdir. Burada A, M, B, N e. pula paraleldir olar nədir? Paraleldir. Yəni istiqamət dərəli, bax bu istiqamətləri eynidir. Biz də bilirik ki istiqamətləri eynidirsə buradan hansı üçbucaq də istiqamətlər eynidirsə bu bucaq bu bucağa bərabərdir. Paraleldirsələ bu bucaq da bu bucağa bərabərdir. Bərabərdir. Bu bucaqda nədir? Hər ikisinin də ortaqı. 3. Sonra bu buna paralleldirsə, bu da buna paralleldirsə onda bu bucaq bu buna bax çapraz bucaqdır. Bu da bu çaprazdır, bu da qarşılıqdır. Qarşılıqlımdır, bərabərdir. Əla bu bucaqda çarpar, bu bu da buna bərabərdir və burada, buna bərabərdir. Onda bununla da bu paraleldirsə Bu paraleldirsə, onda nə olacaq? Paraleldirsə bu bucoq bu bucoqa bərabərdir. Bu bucoq bu sağa bərabərdir. Bu da qarşılıqlıdır. Onda nədir? Bu üç bucaqlar oxşardır. Hansı üç bucaqlar? 1-ci DCK üçbucaq DCK. oxşardır dedik. D A M. Üçbucaq D A M. Biz isbat etmə, nə isbat etməli? İsbat etməli. Etməli. Məni layiq like görün. Necədir? CD bölünsü AD vurulsa a/b yuxarıda bdir də bura bdir. E, a/ b-ni vurusun bir dənədir. b-ni bölünsün y-si. Bunu 1 oldu bunu göstərəcək. 1 bunu ispat et. İspat et. oxşar. Bu oxşarlıqdan çıxır ki, bu oxşarlıqdan nə çıxır? Çıxır ki, bizdən nə çıxır? Və CD-nin AD-ə nisbəti bərabərdir bu L1-dir. L1-in L2-yə. İkinci bu üçbucaq ona. Bu üçbucaq oxşardır yazıcığı üç bucaq A M F A M F oxşardı. Bütövlükdən başladım. Gətirdik. Bu bucaqda da bunu oxşardı. Bütövlük bu olsun 2-2. 2 var da burada. Yaxşı ortadan başlayaq. F A A M F dedik. A M F bu bucaqda buna da onca B-dən gedir. B N F. Üçbucaq B N F. Buradan da çıxır ki, hansı nisbət doğrudur burada? E, AF-in FB-yə nisbəti bərabərdir. Elkin 2:3. bucaq 3 bucaq Ə bir də bunlar oxşardı. N B E N B E oxşurdu. Belə getdisə bu da buna parallel də e, B N də C-yə parallel də yazmışuq. Paralleldirsə onda nə olar o? B N NB-y oxşardır CKD üçbucaq CKD Burdan da çıxır ki, bu uşaqdan da çıxır ki, BY-nin CK-yə BY-nin YC-yə e, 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 e nisbəti YC-yə e, e nisbəti bərabərdir 53-ün 2-yə edici el üçün eldirə. Bu tərəf-tərəfə vursoq, tərəf-tərəfə. Tərəf tərəfə. Vursaq, vursaq, anlajaq ki JD bölünsün AD Beraberdir. A bölünsün. F1. Beraberdir. Yuhu vurma. bu. Vurulsun. A Bölünsün. f Vurulsun. Büyü bölünsün. Bu da Bunların yerine. El bir bölünsün. buranın yerinə l1 bölünsün l2 1-ciyin, iki. 2-ciyin yerinə l2 bölünsün deyirsən. Burada r3 bölünsün l1 yazsın. İxtilaf ixtisar gedəcək. Ay l1-nə və l1-dir bu. Buyur. 51 ilə 51 ixtisar gedir. 53 ilə 53 gedir, 52 ilə də 52 nə olur? 1. İspat olundu. Deməli biz mene iliyyəti örməy iki yolla isbat elədik. Ər video kanal xoşunuza gəldisə abunə olun yeni dillərdən xəbərdar olun, bəyənin, paylaşın. Sağ olun dostlar.